Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin Sifarişi və Dövlət Məşğulluq Agentliyinin dəstəyi ilə Odlar Yurdu Gənclər İctimai Birliyi tərəfindən icra olunan kəndlərdə sahibkarlığın və özünü məşğulluğun inkişafı layihəsi çərçivəsində İsmayılı rayonunda 15 sahibkarlıq obyektində kənd qonaq evi istifadəyə verilib. Yerli və xarici turistlərə qonaqlama xidməti göstəriləcək. Kənd qonaq evləri İsmayılı rayonunun Buynuz, Xanagan, Topçu, Təzəkənd, Sumağanlı kəndlərində və Allahıç qəsəbəsində yerləşən Kobiyanın dəstəyi ilə kənd qonaq evləri əsaslı şəkildə təmir edilib və onların sahiblərinin turizm və xidmət sahələrində bilik və bacarıqlara yiyələnməsi üçün silsilə təlimlər təşkil olunub. Dövlət Məşğulluq Agentliyi tərəfindən özünü məşğulluq proqramı çərçivəsində qonaq evləri müvafiq avadanlıqlarla təmin olunub. Kənd qonaq evlərinin istifadəyə verilməsi ilə əlaqədar İsmayılı rayonunun Buynuz kəndində də Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müavini Anar Əliyev, Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, İsmayılı rayon icra hakimiyyətinin başçısı Nahid Bağırov eləcə də bir sıra dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə tədbir keçirilib. Tədbir iştirakçıları kənd qonaq evləri ilə tanış olub, onlara layihə çərçivəsində görülmüş işlər barədə ətraflı məlumat verilib. Kəndlərdə sahibkarlığın və özünü məşğulluğun inkişafı layihəsini icra edirik. Burada Kiçik Orda Biznes İnkişafı Agentliyi və Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Agentliyi ilə birgə icra etdiyimiz layihədir. Layihə çərçivəsində bildiyiniz kimi 15 ev seçilib, 15 ailə təsərrüfatı və bu evlərə dövlət dəstəyi göstərilib. Bu proqram çərçivəsində vətəndaşlarımız üçün öz kiçik ailə təsərrüfatlarının qurulmasına və mikro sahibkarlıq fəaliyyətinə başlanmasına deməli dövlət tərəfindən dəstək göstərilir. Bizim şəraitimiz, yəni evlərimizin şəraiti, nətər ki, mənim deyim, məsələn, qədirli olaraq ailəsi, kənd, qonaq evi mənimkidir. Yəni, əvvəlki vəziyyəti bunun ideal deyildi. Qonaqları biz istədiyimiz formada qarşılaya bilmirdik. Onları, necə deyərlər, qayğı göstərə bilmirdik. Ona görə bunlar gəlib bu layihə rəhbərləri, gəlib bizim evimizi təmir edilər, təchizat verdilər, mebel, avadanlıqlar veriblər. İndi bundan sonra biz qonaqlarını daha rahat qəbul edə bilərik, daha onlara yaxşı qayğı göstərə bilərik. Lalə Əliyeva, Şəhanə Muradova, Elçin Məlikov, Dünya TV.